Dəyərli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Növbəti bir canlı verilişlə yenə sizinləyik və mövzumuz isə gündəmdir. Bugünkü bizim gündəmimizdə İranla Qərb müzakirəsi, onun nəticələri, eləcə də təhrimlərin davamı və bu deməkdir ki, həm də bahalıqlar davam edəcək. İkinci mövzumuz isə İran elan edir ki, biz məntəqədə terrorla bağlı nigarançılığımız var, nigaranıq, amma çox maraqlıdır. Yəni, bu sözü İran dövləti dilindən eşitmək, özü ki, terroristdir və terrorçulara daha çox dəstək verir. Nədən narahatdır və eləcə də Həmasa bu qədər göndərdiyi raketlər və o bölgədə yaratdığı qalmaqallar hamısı təbii ki, İranın oyunlarıdır. Bu və digər bizim söhbətlərimiz olacaq. Yenə də verilişimizdə Sayın Əhməd bəy Obalı və eləcə də Sayın Sadıq bəy Səbəyli iştirak edirlər. Xoş gördük hər ikinizi, təşəkkürlər. Bir daha bugünkü verilişimizdə iştirak edirsiniz. Sağ olun, Cavad bəy. Çox sağ olun, Cavad bəy. Təşəkkür edirəm, sağ olasınız. Bizim də operatorlar bir qədər zəif çalışır, təəssüflər olsun, yəni təcrübə qazanırıq. Bu, Əhməd bəy, mən əsas mövzuya keçmədən öncə bir nöqtəyə toxunmaq istəyirəm. Bizim bu Facebook şəbəkələrdə Qazipurun bir söz deyib o gündəmdədir. Güya ki, Azərbaycan torpağına kəc baxan və eləcə də birbaşa ad da çəkir Barzaniyə qarşı ki, biz gözlərini eşərik və s. kimi. Amma bütün şəbəkələr doludur. Yəni, bunu bizimkilərin hamısı yayır. Az qala Qazipurdan bir qəhrəman qayırıblar. Yəni, bu əslində bu, mənim düşüncəmə görə bunu yəni, gündəmə gətirirəm. Bu düzgün deyil. Qazipurlar bugün Urmi gölünün o günə düşməsi, nə bilim, bu cür siyasi vəziyyətin acınacaq şəkildə olması, zindanlarımızın bugün həbsdə qalması filan, elə bu Qazipurların bu oyunların nəticəsidir. Bəlkə bilmirəm, bəlkə səhv edirəm. Amma birbaşa müraciət edərdik o dostlarımıza ki, bu fikri yayırlar. Yəni, yaymasınlar, təbliğ etməsinlər. Yəni, bunlar Qazipur həmin Qazipurdur ki, sabahları Xamenei ona desə ki, Azərbaycan torpağını tövlükdə verin Kürdistan, o ləbbeyk deyən bir şəxsidir. Ona yəni ləbbeyk deyən bir şəxsidir. Onun üçün bu məsələni də istərdim ki, elə buradan bir münasibət bildirin, söhbətimizə başlayaq. Yəni, bu tipli nə ziyanları var? Həqiqətən, yəni, bunların ziyanı var, bu tipli yəni, təbliğatların. O anlamda ona görə Cavad bəy, əvvəla həm sizi, həm soydaşlarımıza salam ərz eləyim. Qazipurun və ya hər hansı İran rejiminin adamının, biz rejimin adamı deyirik, çünki onlar həqiqətən də millətin nümayəndəsi deyirlər, rejimin adamıdırlar. Hər hansı bir rejimin adamının Azərbaycanlı da olsa bu məsələyə o tipli münasibət göstərməsi müsbət bir məsələdir. Yəni, çox müsbətdir. Bilirsiniz, hətta zahir də olsa, hər halda biz batinindən o qədər xəbərimiz olmasa da əməldən xəbərimiz vardır. Amma zahirdə də, bilirsiniz, Cavad bəy, vətən məsələsi, torpaq məsələsi elə bir mühüm məsələdir ki, orada ideoloji, sistem, nə bilim, hakimiyyət, müxalifət fərq etməməlidir. Biz dəfələrcə demişik, sipahi pasdaran və deməli, bəsici, ərteş, polis, jandarmeri, niru həvai, dəryayda olan azərbaycanlılar bir gün Azərbaycanın torpağından müdafiə edəcəklər və biz də onu arzu edirik, biz də dəstəkləyəcəyik, indən də dəstəkləyirik. Qazipur özü də rejimin adamı olsa da hər halda Urmiyədəndir. Qazipur bilir ki, kürdlər, kürdlər deməyək, kürd teröristləri. Biz kürd də desək, belə adımız dilimizdən kürd sözü çıxsa da, millətimiz bilsin ki, hədəfimiz o kürd teröristləridir. Kürd teröristləri kimlərdir? Kürd teröristləri PKK dünyada rəsmən terörist kimi tanınır. PEJAK dünyada rəsmən terörist kimi tanınır. Terörist yəni o qrup ki, silah götürür, terror yaradır, insanları etnik mənsubiyyətinə görə, əqidəsinə görə terror eləyir. Bu terror elədiyi insan nizami olur olsun, şəxsi insanlar olur olsun, yəni silahsı olur olsun, fərq etmir. Bu tipli işləri deyərlər terörist. Həmin bu terörist qruplarının içində həm də Hizbi Demokrat vardır, həm də Komelə vardır.
Çünki bunlar terror işi ilə məşğul olublar. İndi terror işi ilə məşğul olanda mübarizədə uduzluqları üçün gedib kənarda oturub fürsət gözləyirlər. O deməkdir ki, indi terrorist deyirlər. Elə yenə də həmən terror qrupudur. Terror işlərini hələ buracan özləri öz işlərini məhkum etməyibdir. Ona görə bunların hamısı terror qruplarıdırlar. Biz deyirik ki, Qazipurun terror qruplarına bu tipli münasibəti müsbətdir. Dediyiniz kimi, biz Qazipuru qəhrəman etməməliyik, amma onun qarşısında da durmamalıyıq. Bu da mənim şəxsi fikrimdir. Qazipurun və ya hər hansı bir İran rejiminin adamının terror təşkilatlarının qarşısında bu tipli münasibətinə hətta müəyyən qədər dəstək də verməliyik. Çünki hər halda bu vətən haqqındadır bu söhbət. Qazipur gəlib desəydi ki, filan terror qurumunun və ya filan təşkilatın İran rejiminə kəc baxmasının qarşısında duraraq, o biz deyərdi ki, bizə dəxil yoxdur, gedin, nə eləyirsiniz, eləyin. Amma burada söhbət Azərbaycandan gedir. Yəni, İran rejiminin də məncə qorxduğu məqam budur ki, vətən anlamı ideolojidən üstün gəlsin. O, İran rejimi ondan qorxur. Biz, mən bir Azərbaycanlı olaraq dəfələrcə dediyim üçün yenə də çəkinməm yoxdur, yenə də deyirəm. Azərbaycan yolunda, Azərbaycanın sərhədlərini müdafiə eləmək üçün pastarı da, bəsicisi də, ərteşisi də, jandarmerisindən tutdu, bütün milli faalı, hamısı əl-ələ verib vətəni qorumalıdır. Bugün terror təşkilatlarının, Kürd teröristlərinin Azərbaycana əyri baxmaları rəsmən elan olunubdur. Biz bunu kimsə onu gizlətməyə çalışmasın. Bəzi bu ağzı şirin, adı şirin, ağzı şirinlər ki, adlarını qoyublar komünist, cahan vətəni. Cahan vətəni qoyubdur, İran vətənidən müdafiə eləyir. Cahan vətəni qoyub, Azərbaycanlının qarşısında Kürddən müdafiə eləyir. Bunların sözləri var. Özdə teoridə elə gözəl sözdür. İnsan, yəni, məsələni bilməyən deyər ki, düz deyirlər də. Nədir deyirlər? Bunların o gözəl sözü nədir? Millətlər arasında savaşa biz müxalifik. Millətləri bir-birinin canına salmayın. Bu belə zahirdə çox gözəl bir teoridir, gözəl bir sözdür. Bu, mən onu dəstəkləyirəm. Mən bir Azərbaycanlı olaraq, milliyyətçi olaraq onu dəstəkləyirəm. Amma gəlin görək ki, bu millətlər arasında savaşı kim salır? Sulduza kim hücum eləmişdi? Silahının, 20 min ordu ilə 1358 və ya 1980-da kim hücum elədi Sulduza? Dünyanın ən faşistlərindən biri sayılan, bəziləri üçün qəhrəman, bəziləri üçün inqilabı, amma bizim üçün faşist Əbdurrahman Qasımlı. Biraz Qasımlı deyəsə, basavad olaq da onlar kimi. Qasımlı hücum eləmişdi. Bu günə qədər bir dənə komünist Qasımlının o işini məhkum etməyibdir. Niyə? Çünki onlar Kürddür. Çünki Kürdə pis desən deyərlər, bu inqilabı deyil. Budur bizim dərdimizin biri. Əgər qərar olsa ki, faşistin qabağında bir dənə irticai adam gələ onun qarşısında dura, amma özünü inqilabi göstərən onun qarşısında durmaya, bəlkə hətta müəyyən qədər dəstək də verə, mən bir milliyyətçi kimi deyərəm ki, o irticaidən bu özünü inqilabi göstərən daha pistir. Hər ikisi pistir, amma bu daha pistir, daha xətərnəkdir. Çünki bu xoş sözlərlə gəlir milləti alladır. Bilirsiniz, Azərbaycan məsələsində bizim rejim adamı, qeyri-rejim adamımız yoxdur. Azərbaycan məsələ, yəni Azərbaycan torpaqlarını müdafiə eləməkdə. Hər kəs müdafiə eləyir, mən buradan əlini sıxıram. Bir nəfər olaraq. Təbii ki, təşkilatların özlərinin nəzəri vardır, hər quruğun özünün nəzəri vardır və s. Biz Qazipura hücum eləyənlərə biz deməliyik ki, biraz diqqətli olsunlar. Söhbət Qazipurdan getmir burada. Qazipurun nə olduğunu, bu Ərdəbildə bir söz var, deyir, biz onu Dabbaxanadan tanıyırıq. Yəni, onun keçmişini də, indiyəcən boş-boş şuar verdiyini də biz də bilirik.
bilməməzlikdən gəlmirik. Amma hər halda adam deyir ki, kürdlər Azərbaycana əyri baxırsa, biz qarşı gözün çıxardarıq. Orası doğru, amma üzrüm mən dedim, tutalım, o təbliğat aparırlar bunun sözün üzərində. Razıyam. Gənclər, cavanlar, yəni sabahları bu tutalım təşəbbüs hələ ala bilər. Sabahları gənclər buna inana bilər. Və yəni beləliklə də ələ alsa o bölgəni, o məntəqəni bir lider kimi, bir rəhbər, bundan, yəni bundan qurtarmaq olmaz. Bu biraz təhlükəlidir. Baxın. Yəni hər qərar olsa, hər gəlib Azərbaycanın torpağını müdafiə etmək naminə gəlib çıxış eləsə, danışsa deyə ona biz dəstək verək. Mən sanıram ki, bu bir qədər yəni disiplinsizlik bir belə addımlar deyək, ola bilər də. İndi bu kəlmələri bir-birindən biraz fərqli götürək Cavad bəy. Mən sizin bir sözündən 100% razıyam ki, 100% heç şübhəsiz yəni Qazipur kimi insanları qəhrəman etmək lazım deyil. Bundan 100% razıyam. Yəni Qazipur belə bir sözü ortaya atıb, bir dalga yaradıb, sonra o rejimin öz adamları onu gəlib bizə qəhrəman eləməsinlər. Bu kənar, bu bəlli, qəbul etdik, anladıq, Qazipur bundan özünü qəhrəman eləyə bilməz bizə. Çünki Qazipur əgər doğrudan qəhrəmanlığı eləmək istəyirsə, Urmiya gölü qurmasında istifa versin. Mən də onu deyirəm, görürsünüz, Kürt nümayəndələri məclisi tərk elədi. Hətta Bəluçistançılar, ərəblər tərk elədi. Bu da istifa versin, 4 dənə, 5 dənə Azərbaycan nümayəndəsi gəlsin desin ki, Urmiya gölünə bu cəni ayrı bir şey görməsəz, bu da biz istifa verir. Şun Azərbaycan, biz məclisə gəlmiş. Bəli, o, onda deyərəm ki, bu qəhrəman oldu. Amma deyil. Eyni zamanda onunla birlikdə, təbii ki, Sadıq bəndə istərdik nəzərini bilə baxdı. Əlbəttə. Amma eyni zamanda Qazipur kimi insanların da Kürt teröristlərinin qarşısında durmasına biz etiraz etməməliyik, dəstək də verməliyik. Yaxşı eləsin, get dur. Sabahları mən sizə misal deyim. Kürt terror qurumları Qərbi Azərbaycana hücum eləyir, terror eləyirlər. Onların qarşısında sipahi pasdaran durur. Sipahi pasdarandan biz düşmənik. Belə baxanda. Amma, yəni ideolojik düşmənik. Onlar rejimin tərəfdarıdır, biz deyilik. Və s. Amma onların qarşısında indi de facto ancaq bir dənə qrup durub, sipahi pasdaran. İndi biz gələk deyək ki, sipahi pasdaranın qarşısında, Kürdün qarşısında duran sipahi pasdarana biz də müxalifik. Onda vur bunu, siz də bir yandan vurun. Onda bizlə Kürdün nə fərq oldu? Deməli, biz insanları tanıyıb cəbhələri təyin etməliyik. Doğru. Bizim Kürd cəbhəsində, nə bilim, bayaq dediyim kimi, sipahı, bəsicisi, milliyyətçisi, qeyri-milliyyətçisi, kommunisti, qeyri-kommunistimiz yoxdur. Kürt cəbhəsində. Əgər o cəbhədə biri ortada durur və ya hətta keçir Kürdün tərəfinə, o zaman o bizdən düşməndir. Hər kommunist ki, hər paniranist ki, Kürt-Azərbaycan cəbhəsindəki kürtlər yaradıb bu işi. Biz cəbhə yaratmamışıq, kürtlər yaradıbdır. Orada keçir, ya elə yumuşaqlıqla Kürdün tərəfində durur, ya açıq aydın Kürdün tərəfində durur, Azərbaycan millətinin düşmanıdır. Hər kəs də bu tərəfdə durur, ən az Azərbaycan millətinin düşmanı deyil. O cəbhədə dostudur, o cəbhədə dostudur. Ayrı cəbhədə düşməni də ola bilər. Ona görə necə ki, siyasətdə daimi dost-düşmən yoxdur, bu siyasətdə belə bir söz var, daimi dost və ya düşmən yoxdur, daimi milli maraq var. O milli maraq təyin edir dost kimdir. Eyni bu cəbhədə də eyni biz baxımdan görüşlə getməliyik. Bizim Kürt cəbhəsində, kürtlərə qarşı kürtlərin bizə qurduğu cəbhədə onların qarşısında duranlar de facto olaraq Azərbaycana kömək eləyirlər, sağ olsunlar. Burada bir neçə məsələni də bəlkə danışmaq olar. Əslində Qazipur Qərbi Azərbaycan bölgəsində millət vəkilidir. O, onun həm mənəvi borcudur Azərbaycan üçün, o Azərbaycanın ərazi bütövlüyünün qorunmasında onun mənəvi borcudur. Çünki o bölgədən seçilmişdi. O bölgəyə olan hücumlarla bağlı o öz münasibətini bildirməlidir. Tək o hücum deyil də, yəni ümumiyyətlə o rejimin apardığı bir çox məsələlər vardı ki, Qərbi Azərbaycanda biz şahidik. Onların hamısına ciddi münasibət bildirməlidir. Amma bugünə kimi mən şəxsən araşdırdığımda Qazipurun
bir çox məsələlərdə o qədər də aktiv deyil. Yəni, bilirsiniz ki, İran adlanan ölkənin parlamentində, məclisində bir çox azərbaycanlı var. Amma azərbaycanlıların olması, onların o təsir imkanlarının nə yerdə olduğunu biz gərək danışaq. Yəni, orada millət vəkillərinin olması o anlamdadır ki, biz bir çox məsələləri, yəni bölgədə gedən bir çox məsələləri, Güney Azərbaycanda gedən bir çox məsələləri biz danışıb həll eləyə bilərik. Yəni, onlar qaldıra bilər parlamentdə, parlamentə təzik eləyə bilər və o məsələləri gündəmə gətirə bilər. Amma Əhməd bəyin bu dediyi kürdlərlə bağlı, ya kürd terrorist qrupları ilə bağlı və onların Qərbi Azərbaycana etdikləri ərazi iddiaları ilə bağlı hər hansı bir formada bəyanatların verilməsi, çünki biz deyirik ki, bizim ölkəmiz işğal olunub da, işğal altındadır. Bütün hüquqi və siyasi məsuliyyət onların öz üzərindədir. Yəni, Qazipur hüquqi və siyasi məsuliyyət daşıyır. O məsuliyyətdən dolayı o gərək o sözü desin. O deməsə xaindir. Deyir, borcunu yerinə yetirir. Ona görə də Əhməd bəyin mən dediyi o sözü, bir dənə sipahi pasdaran əgər dini rəhbərə bağlıdırsa, amma eyni halda əgər azərbaycanlıdırsa, onun borcudur o vətəni qorumaq. O artıq başqa bir məsələdir. Birdən ona bir əmr gəlsə ki, vətəni qoruma. Bu məsələ buradır ki, bu onu icra eləyəcək. Yəni, bu ideoloji bayaq danışdıq. Burada ideoloji məsələsi var. Onlar da ideoloji... Yəni, təbii ki, biz onunla mərkəzə bağlı... Mərkəzə bağlı olan adamlardır. Yəni, mənim deməyim budur ki, bunlara etibar etmək olmaz. Qətiyyən məncə də etibar, hər hansı bir etibardan söhbət gedə bilməz. Çünki burada biz həmişə onu deyirik ki, Milli Hərəkatın öz iradəsi var, öz prinsipləri var, öz yolu var və o yolla gedir. Kimsə gəlib bizim hərəkata hansısa formada, hansısa bir bəyanatla, bir sözlə, bir çıxışla təsir eləyib, liderlik ya hər hansı bir iddiada bulunması bu Milli Hərəkatımızın o çıxarlarına ziddir. Biz o çıxarı bu məsələ ilə ayırırıq. Yəni, onların o davranışı əslində onların o hüquqi və siyasi məsuliyyətindən dolayı olmalıdır və bizim milli fəallarımız da məsələyə o cür baxmalıdır. Yəni, çox da belə abartıb da, şişirdib də, böyüdüb də ki, da bu çox böyük bir iş gördü, o deyir. Bu, əslində bir normativ olmalıdır. Qərbi Azərbaycana olan hücumların qarşısında elə həm o hərbi, deyək ki, niruin intizami ya nizami, bir də ki, bu siyasi adamlar ki, deputatlar, onlar durmalıdırlar. Bəli, bir də ki, Cavad bəy, Azərbaycan Milli Azadlıq Hərəkatında rəvən və ya o gedişat özü həm öndə gedənlərini təyin eləyir, özü öz xəttini təyin eləyir. Bu hərəkət elə bir hərəkət deyil ki, bir dənə, nə bilim, bu rusların da bir kəlməsindən istifadə etsək, cuşqa birdən ortaya düşsün və o birdən-birə olsun qəhrəman, olsun bizim, məsələn, hərəkətin rəhbəri. Elə bir şey ola bilməz. Yəni, ondan nigarançılığımız yoxdur. Azərbaycan hərəkatını çox rəhbər təyin eləyənlər oldu, edəmədilər. Azərbaycan hərəkatına çoxları xətt təyin eləməyə çalışdı, dövlətlər xətt təyin eləməyə çalışdı. Türkiyədən tutdu yapamısına, mən bilə açığını deyim, edəmədilər. Çünki bu hərəkətin özünün tələbləri var, istəkləri var, o da aydındır. Onu kim təyid edirsə, o hərəkətin içinə girir. Onu kim caydırmağa çalışırsa, hərəkətin çölündə yavaş-yavaş dışlarını çıxır gedir. Ona görə Qazipur nə hərəkətə təyin, belə deyək, lider ki, yox hələ, liderlərdən biri ola bilməz. Nə Güney Azərbaycana liderlərdən biri ola bilməz. Nə heç Urmiyənin şəhrində liderlərdən biri ola bilməz. Heç birisi ola bilməz. Qazipur çox olsa, Sadıq bəyin dediyi kimi, o borcunu yerinə yetirməklə bəlkə gələcəkdə özünə bir sakitcəsinə yer hazırlaya bilər. Bunda da heç bir işğal yoxdur. Hər halda bu rejim bir gün gedəcək. Bu rejimin tərəfdarlarının hamısını edam eləməyəcəklər ki. Bu adamların bir qisməti çörək üçün gedib girib ora. Onları biz başa düşməliyik.
əgər qərar olsa ki, hər kəs deyib ki, Allah Əkbər Xümeyni rəhbər ilə vurun ölsün, da bizlə faşistlərin o zaman fərqi nədir? Yəni, insanlar vardı ki, sözünü deyib, sonra əsən peşman olub. Həqiqətən gedibdi, sonra da peşman olub. O da var. Eləsi vardı ki, çörək üçün gedibdi, eləsi vardı ki, sonra, nə bilim, elə əvvəldən sadə dillənirsə, elə bicliklə girib bu sistemin içində özünü dolandırsın. Neynəsin? Bilirsin. Onun görə Qazi Purrar hələ bu hərəkətə... Rejim də onu şərait yaradır, bilirsiniz. Yəni, insanları o elə bir sosial-iqtisadi duruma salır ki, çıxış yolunu onda axtarırlar ki, bu rejimə qulluqçu olsunlar. Bu rejimin hansısa o deyək ki, idarə sisteminə girsinlər, indi dəxli yoxdur hansı formada o idarə olunur. O idarə sistemə girsinlər ki, ailələrini dolandırsınlar. İndi əgər biz sonra bayaqki mövzuda, yəni sonrakı mövzularda olacaq bu vaxtda danışa bilərik. Bu sadəcə giriş idi. İstədim ki, ona münasibət edirəm. Çox təşəkkür edirəm. Əsas mövzuya qayıdaq, mən bir məsələyə bir də toxunum. Yenə də keçək əsl mövzuya, Cavad bəy. Yadınızda olsa biz danışmışıq. İran sistemi, İrançılıq, paniranizm bir neçə arzuları var, yəni Azərbaycan haqqında. Arzularının biri, istəklərinin biri, fəaliyyətinin biri bununla olubdur ki, Azərbaycanda heç bir hərəkət yaranmasın. Bunu bacara bilmədi, yaranıb. İkinci, indi ki, deyir, yaranıbdır, gəlin bunun xəttini dəyişdirək. Onu da eləyə bilmədi. Çalışırlar, tək paniranizm deyil ki, paniranizmin o biri qonşu dövlətlərdən həmkarlığı da vardı. Məsələn, bu İran türkləri, İran türkçülüyü, türkçülük adı altında elə İranın hamısı bizimdir, İranın özündən bir türk dövləti quracaq. Gülməli gəlir adama. Təbrizdə deyir, kürəyini qaşıya bilmir. İstəyir, gedə əhvazı da türk eləyə hələ. Bilirsiniz. Nə bilim, Bəlutistanı, Kürdistanı, hamısını, Farsistanı, hamısını türk eləyəcək, buradan bir türk dövləti quracaq. Bu İran türkçülüyü projəsini attılar ortaya ki, elə İran, deyim, türk də Azərbaycan adını deməyin, amandı. Elə türk desəz bəsdir. Bu da paniranizmin bir oyunuydu, o da tutmadı. Çünki türk deyəndə Çinin şimalından tutdu, Avropanın yarısına can türkdür. O türklərin heç birisi demir ki, məmləkətin adını deməyin. Qazaxıstan da türkdür, Türkmənistan da türkdür, Türkiyə də türkdür, Azərbaycan da türk. Bu torpaqların özünün adı vardı. Məmləkət torpaq adı ilə bəlli olur. O da tutmadı bu. İran türkləri də Azərbaycanı deməyinlə türk desəz yetər. Bu da tutmadı. Bu da paniranizmin qulluğunda olan bir fikir idi. Mən demək istəmərəm ki, hər kəs onu deyə bilə İran paniranizmin özüdür. Amma nə olar, insan, bizlərdən də eləsi vardır ki, bilməyə-bilməyə düşmanın qulluğunda olurlar. Bilirsiniz. Sonra üçüncü bir projəni attılar ortaya. O da budur ki, ya gördülər ki, da bu İran türkçülüyü tutmadı da. İndi gəlib deyirlər ki, Azərbaycanı kiçildisiz. Azərbaycan deyəndə, yəni, elə Qaşqay da onun içindədir, elə Xorasan da onun içindədir. Bəziləri gedir, elə az qalır deyək ki, elə Əfqanistan da Azərbaycanın içindədir. O bir növ İran türkçülüyü şuarını tutmayanlar gəldə deyirlər ki, yaxşı, Azərbaycanı kiçiltməyin. Özdə zahirə baxanda bir məsələdən xəbəri olmayan deyər ki, bravoya görünə adamdır bu. Deyir, Azərbaycanı böyüdün, kiçiltməyin. Halbuki plan həməndir, caydırmaqdır. Azərbaycan dediyin qədim tarixdən bu yana bunun bir sərhəddi vardı. İmumi sərhəd, biz demirik, metrlə ölçülməyibdir. Amma bunun imumi bir sərhəddi vardı, bəllidir. Bu qədim tarixdən bir yana dediyin Azərbaycanın içində Gilan, Mazəndaran yoxdur. Bugünkü Gilan adlanan o ustanın içində Azərbaycan torpaqları var. Astaradan, Ənzəlidən tutdu, Xalxal, indi əlbəttə Ərdəbilin içindədir Xalxal. Yəni, buralar Azərbaycandır söhbətsiz. Pişəvəri zamanında da Azərbaycanın sərhəddi ki, Əşzad idi, Bəndər Ənzəli idi və ya o zaman Bəndər Pəhləv deyirlər, Ənzəli. Əlbəttə o zaman elə yenə də Ənzəli idi. Sonra Pəhləv elədir. Yəni, bu və ya deyirlər ki, Azərbaycan deyəndə elə, məsələn, Savə də Azərbaycanın içindədir.
Qardaşım, tarix boyu Səhavə Azərbaycanın içində olmayıb. Əlbəttə ki, Səhavə türkdür. Biz onları dəstəkləyirik, onlar bizim qardaşım, bizik. Söhbətsiz. Amma qondarma bir şey qoymayın ortaya. Azərbaycan deyəndə onun sərhədləri tarix boyu bəlli olubdur. Beyləmidən tutdu tarix nivislərdən deyəndə. Böyük qədim tarix nivislər Azərbaycan deyəndə onu deyiblər. Cənubda Həmədandan başlayır, şimalda Dərbənddə qutarır. Bunun sərhədləri ümumi yer, nə deyərlər, tarixdə bəllidir. Ona görə üçüncü şuara attılar ortaya ki, Azərbaycanı kiçildisiz siz, bizə deyirlər. Ha? Bu, böyütmək lazım. Bilirsiniz? Bununla da hərəkətin qabağına elə bir daş qoyarlar ki, bu ata bilməsin. Azərbaycan hərəkatı, Azərbaycan Milli Azadlıq Hərəkatı adından da bəlli oldu ki, Azərbaycan Milli Azadlıq Hərəkatı demir, nə bilim, Qaşqaistan Milli Azadlıq Hərəkatı deyir, Azərbaycan Milli Azadlıq Hərəkatı Azərbaycanı qurtarmaq üçün yaranan bir hərəkətdir. Onun hədəfi Azərbaycan olduğuna görə bu həll ola bilən bir məsələdir. Amma Azərbaycanı qurtarmadan gedib sən ora Simnanı, Kirmanı da qatsan, onda bu, yəni o deməkdir ki, atalar demişkən, böyük daş götürürsən, yəni atmayacaq. Bu hərəkəti caydırmaq. Ona görə, vəxti ki, ideoloji ilə də bu hərəkətə, böyük, gözəl şuarlarla da bu hərəkətə xətt verə bilmədilər. Türkiyədə 5-6 nəfər oturmuşdu, türkçülükdən danışırdı. Bizdə bir söz deyəndə deyirlər, siz türk düşmanısınız. Bunların hədəfi bu idi ki, türklə Azərbaycanı üz-üzə qoyalar. Halbuki türklə Azərbaycan üz-üzə deyil, birdir. Azərbaycan türkdür. Azərbaycanda təsadüfən o məntəqədə bir məntəqə vardı ki, özünə türk yeri, o da Azərbaycandır. Türkiyəlilərin çox idi, mən türkiyəliyəm. Bir dəst deyir türkəm. Azərbaycanda hamısı deyir mən türkəm. Şuarımız haray-haray mən türkəm. Bunda kimsənin şəkki yoxdur. Amma haray-haray mən türkəm Azərbaycanda. Azərbaycan olmayandan sonra biz türk də deyilik. Əriyib gedəcəyik, deyəcək ki, çoxumuz ərimişik. Ona görə heç bir xoş şuarla, hətta türkçülük şuarı ilə da bizim hərəkətimizi caydıra bilmədilərsə, Qazipur onun yanında vız. Mən sadə deyirəm, heç nə eləyə bilməz, narahat olmayaq. Aynen. Təşəkkür edirəm hər ikinizə, bu mövzu ilə bağlı fikir söylədiniz. İndi Səhmət bəy, elə sizdən yenə də başlayaq, Qərb ölkələri ilə İran arasında olan müzakirələr. Qərb ölkələri ilə İran arasında olan müzakirələr, ki, hər halda biz bilirik ki, fikirəm 3 gün qalır. Yəni, 3 gün ərzində əgər bunlar nəhayi bir təvafuq əldə etməsələr və indi ki, belə görünür edə bilmirlər. Bu, hər halda ehtimalı var, yəni bu yenə də təmdid oluna. Bunun anlamı, mənası odur ki, təhrimlər yerində qalır, bağlıqlar davam edir, yəni içərdə, daxildə problemlər tezcə dəyişmir. Və çox önəmlidir ki, İran nədən, yəni burada inadkarlıq eləyir, niyə razılaşmır, nəyə görə? Bu zülm millətin üzərinə düşür, yəni bu razılaşmama zülmünü çəkən millətdir. 5 nəfər, 10 nəfər gəlib orada oturur Avropada, yer içir kefindədir, müzakirə eləyir və qalanları da əyləşib orada. Necə deyərlər, Bala şəhərdə, Cəmaranda, Şimranda, orada, burada. Millət yəni ayaq altındadır, millət əziyyət çəkir və əziyyətin əzabının da nəticəsində hamam bu ruhanın bugünkü yürütdüyü elə siyasətdir. Müzakirələrlə bağlı sizdən eşidək. Cavad bəy, müzakirələr deməli Jamdiyənin 20-sində, yəni keçən novembr ayında bunlar açıq söhbətlərə girdilər. Ondan bir il əvvəl də gizli söhbətlərdə var imişlər. Əhməd Necad zamanı Xameneyinin istəyi ilə bunlar gizlədirmişlər. Əlbəttə görünür ki, indi bu oğurluqla nə deyirlər? Bu Anadolu türklərinin gözəl bir mənazadı var, atasözü var. Deyir ki, farə göründü. Farə yəni sıçan. Deməli, bunlar deməli, arxada gizli danışırmışlar. Üzdə də məcbər Amerika deyirlər. Sonra ölüm olsun Amerika deyirdilər. Bir il danışıqdan sonra keçən novembr ayı
2013-cü ildə Novabr ayında bunlar açıq danışıqlara girdilər və nəhayət Janvyen 20-sində bir müqavilə imzaladılar ki, 6 aylıq müvəqqəti anlaşmadır. Bu 6 ay fürsət verir ki, bu 6 ayda daimi bir anlaşma tapalar. Müqavilə imzalayalar və Janvyen 20-sindən başladı. Bu Sulay ayın 20-sində də bu onun vaxtı bitir. Yəni bu şənbə günü, yekşənbə günü. Yekşənbə günü onun vaxtı bitir. Anlaşma bundan ibarət idi ki, İran rejimi bəzi işlərindən geri otursun. O cümlədən 20% o qəlizləşdirmə durdurulsun. Santrifüjların yarısı işləsin. İndiyə qədər 20%-ə qəlizləşdirdiyi uraniumun hamısı pudra və ya dioksidə çevrilsin, rəqiqləşsin, o da 5% kimi bir şey olsun da ondan bomb düzəldə bilməyələr. Onun qarşılığında müvəqqəti olaraq qərbdə İranın xaricdə olan o bloka olunmuş 150 milyard dolara yaxın olub indi görünür. O pullardan 7 milyardının azad olmasına icazə versin, 7 milyard. Mərhələ mərhələ əlbəttə, cəmi oldu 7 milyard. O 7 milyardın bir qisməti nağdı, bir qisməti də qızıl alveridir. Və bu bunlar oldu. 6 ay bunlar söhbət elədilər. Nəhayət bu son bu danışıqdan əvvəlki keçən ayın danışığında bəlli oldu ki, aralarında olan ixtilaf çox dərindir. Getdilər hər iki tərəf, həm İran tərəf, həm Qərb və o 5+1 Rusiya, Çin, Alman, Fransa və Amerika ilə İngilistanda 5 veto haqqı olan bir də əlavə bir ki, Almandır. Bunlar qayıtdılar öz ölkələrində, yenidən söhbət eləyələr və rəhbərlərlə danışalar, hərə öz rəhbəri ilə, nümayəndələr rəhbərlərlə danışalar və bir daha danışığa gedələr. Arada olan fərq nə idi? Arada olan fərq ondan ibarət idi ki, İran santrifüjların sayının azalmasında qərblə anlaşa bilmir. İxtilafın biri santrifüjların sayı idi. İxtilafların biri ərəkdə olan o platinyum tolid eləyən ağır su platinyum mərkəzidir. Abi səngin deyirlər, ağır su. Ki, oradan platinyum tolid eləyə bilirlər və platinyum da deməli, uraniyum yerinə istifadə olunub və ya hətta bəzən uraniyumla qarışılıb, amma daha çox ayrıca onunla da bomb düzəltmək olar. Biri də bu idi. İxtilaflarının biri Fordonun bağlanmasıdır. Fordo, bilirsiniz ki, açılıb, amma hələ santrifüjlar Fordoda işləmir. Hələ işləmir. Hamısı hələ Nətənzdə işləyir, amma orada IR2 və ya o ikinci daha modern santrifüjlar nəsb eləyiblər, amma hələ heç birisi işləmir. Onlar da 5 bərabər daha sürətlə işləyə bilirlər. IR2 həm onun P2-dir, Pakistanın modelindən, Pakistanın santrifüjlarının kopya eləyiblər, fotokopisidir. İxtilafların biri o idi. İxtilafların biri, yəni üçüncüsü, dördüncüsü desək, İranın bu anlaşmada İranın nüvə fəaliyyətinin neçə il deməli məhdud olması və dəqiq nəzarət altında olması bir ixtilafdır. Amerika təqribən 50 ildən başlamışdı. İran isə bunu 3 il, 5 il arası, 3 il, 7 il arası deyirdi. Ki ondan sonra da azad olaq istədiyimiz qədər təhlil eləyək. Qərb onu qəbul eləmir. Qərb deyir ki, hətta siz azad olandan sonra da deməli müəyyən nəzarətlər olmalıdır ki, hətta azad tamamilə azad olandan sonra da nəzarət olmasa biz qəbul eləmirik. Amerika görünür ki, bu son zamanlar 25 hətta 20 ilə endirə bilibdir o 50 ilə. Amma bu şərtlə ki, o müddətdə hər şey deyir o qramına qədər nəzarət altında olmalıdır. O 20 il qutarandan sonra da nəzarət qutarmamalıdır. Nəzarət olmalıdır. 20 il ərzində deməli bunlar gərək
qərb məmləkətləri, Sazımanı Milləli Müttəhidin, Birləşmiş Millətlər Təşkilatının nümayəndələri istədikləri zaman, istədikləri yerə gedib nəzarət kontrol edə bilərlər. Ondan sonra icazə ilə olmalıdır, amma o zamanacan texnolojide güclənəcək, uzaqdan kameralar kontrolu ilə dəqiq biləcəklər ki, nə qədər tualet oldu, hara getdi, harada saxlayırlar və s. İxtilafın biri də bu müddətin üstündədir. Bir ixtilaf ki, birinci danışıqda onu üstörtülü danışıblar. Birinci danışıqlarda bu 6 aylıq müddətində olan müqavilədə belə bir həm də bənd vardı ki, İran bütün suallara cavab versin, şəffaflıq gətirsin. Bu, bütün suallara cavab versin, şəffaflıq gətirsin, həm də balistik misil və ya o uzun müddətli füzələr, raketlər üstündədir, muşəklər üstündə. Amerika indi onu gündəliyə çıxardı, İran deyir ki, o bizim danışığımızda yoxdur. Onlar başlıq daşıyan, nüvə başlığı daşıyan uzun müddətli füzələrdir ki, İran onun üstündə hələ də işləyir. O da ixtilafların biridir və əlbəttə ki, cəmbi ixtilaflar da var, İranın terrorizmə dəstəyidir, İranda bu zatların götürülməsi üçün deyirəm, təhrimlərin götürülməsi üçün İranda insan haqlarıdır. Bunlar İranla qərbin arasında olan ixtilaflardır. Deməli, təhrim bunun qarşısında, əgər İran bunların hamısını qəbul edirsə, qərb də qəbul edir ki, İranın əleyhinə olan təhrimlərin hamısı götürülsün. Amma bu təhrimlərin bir iddəsi Avropa Birliyinin tərəfindəndir, bir iddəsi Sazımanı Milləli Müttəhidin tərəfindən verilibdir, yəni Birləşmiş Millətlər Təşkilatının tərəfindən verilib, bir qisməti Amerikanın Kongresinin tərəfindən verilibdir, bir qisməti də Amerika Prezidenti Kongresin təyid elədiyi o təhrimlərdən sonra Prezident haqqından istifadə edib əlavə təhrimlər qoyubdur. İran deyir ki, təhrimlərin hamısı dərhal götürülsün, Qərb deyirdi ki, yox, bu təhrimlər mərhələ-mərhələ götürülməlidir. Çünki əvvəla təhrimlərin hamısının bir adam verməyib ki, bir adam dəmizə ilə qutarsın. Bu, hər kəs ki, təhrim qoyubdur, o istədiyi tələbin qarşısında razı olursa təhrimi qaldıracaq. Sazımanı Milləli Müttəhidin və ya Birləşmiş Millətlər Təşkilatının təhrimlərinin bir qisməti İranda insan haqqı üstündədir. Onun Amerikaya və ya bu nüvə danışıqlarına dəxli yoxdur. O, İran deyir ki, hamısını götürün, Qərb deyir ki, onun bizə dəxli yoxdur, onu biz keçirtməmişik. Onun səbəbi ayrıdır, nüvə deyil. Yəni, burada da ixtilaf var idi və ayrı cəmbi ixtilaflar var idi. Hər halda bu keçən ayki danışıqlarda bəlli oldu ki, İran müəyyən qədər geri oturubdur, Qərb müəyyən qədər kompromizə və ya güzəşdə gedibdir, amma ixtilaflar dərindir. Getdilər, yenə də dərin, çox danışdılar. Hər zaman bunlar görüşəndə təxminən 3 gün, 5 gün arası qutarırdı danışıqlar. Bu dəfə qərarı qoydular ki, tez başlansın danışıqlar. Hətta Julayın əvvəlindən dedilər ki, gedəcək, oturacaq orada. Bəzi belə bir söz vardı. Nə olur olsun, biz bu söhbətləri qutarmalıyıq. Çünki əgər 6 ayda bu danışıqlar həll olmasa, həm İranın öz içində danışıqları istəməyənlər, həm Amerikada, məsələn, Cumhuri xalqlar və ya o daha çox İranla tünd rəftar eləməyin tərəfdarı olanlar Kongresdə oturublar, gözləyirlər. Kongres hələ buracan bir dənə layihəni təsvib eləyibdir, senada qalıb hələ. O layihədə bundan ibarətdir ki, İranın əleyhinə tamamən ambargo qoymaq, təhrim qoymaq, o da İranın heç bir yerə nəft satmağa hüququ olmasın. Yəni, İran tamamən mühasirə iqtisadə qalır və lazım olsa hətta hücum eləyin. Ona görə, Kongres onu qəbul edibdir, həm də böyük bir sayının. Yəni, elə belə çətinliklə, çox rahatcasına demokratların da çoxu səs verdi, cümhuriyyətlərin də hamısı səs verdi və 457-dən səhv eləmirəmsə, 4-də 3-ü səs verənləri 4-də 3-ü onları səs verdilər. Yəni, böyük bir müvəffəqiyyətlə o qəbul olundu. Senada qalıbdır, senaya da geçsə qəbul olacaq, amma senada hələ qalıbdır. Bu, 6 ay gözləyirlər. 6 ay da qəbul olmasa, İş burada çətinləşir ki, ola bilsin ki, bu məsələ senaya da girə, keçə və hətta ola bilər ki, senada senatorlar bu layihəni elə qəbul eləyələr ki, danışıqlar qəbul, yəni danışıqlar deməli müvəffəq olmasa, bu layihə otomatik qanuna çevrilsin.
İndi keçən aydan bəlli oldu ki, keçən danışıqlardan bəlli oldu ki, İran Ərək haqqında güzəşdə gedib əvvəl. Amma indi bəlli olur ki, yox, o qədər iş güzəşdə də getməyib ki. Ərakdakı Plutonium mərkəzində İran deyir ki, onun xurucu məhsulatını verən o bölümünə elə bir maneələr qoyulsun ki, az olsun. Qərb məmləkətləri deyir ki, yox, bu ağır su ilə yox, onu tamamən dəyişdirin, əgər araşdırma istəyirsiniz, yüngül su ilə fəaliyyət edin. Yəni, çünki deyək ki, məsələn, dəyirmana bığdanı tökürsə, o tərəfdən də un çıxır. İran deyir ki, dəyirman qalsın yerində, mən sadə dillə deyirəm, soydaşlarımız bəlkə. İran deyir ki, dəyirman qalsın yerində, buğdanı da az tökərik. Qərb deyir ki, biz haradan bilək az tökəcəksiniz. Deyir, o zaman gəlin, onun çıxışı var, un çıxan yer. Oranı daraldaq. Qoy az çıxsın. Çox da töksəz, az çıxacaq, darıxmayın. Biz də çox tökməyəcək. Qərb deyir ki, sən bu ki, ora o daraldı sana, istədiyin zaman onu yenə də götürərsən, onlar normal dəyirman. Biz bunu qəbul eləmirik. İxtilafın biri buradadır hələ. İxtilafın biri müddətin üstündədir, neçə il nəzarət olsun. İran 7 ildən 10 ilin içində qurtarmaq istəyir. Amerika deyir ki, da minimum 6-da. Qərb deyir ki, minimum 20 ildə, 20 ilə 25 arasında durublar. İxtilafın biri oradadır. Santrifüjlər ən böyük ixtilafdır. İranla Qərb 6 ay bundan əvvəl müqavilə imzalayanda, Sadıq bəy səhv eləmirəmsə, İranın 19 min santrifüjü var idi, onu yarıya böldülər, yarısı dursun, yarısı hələli fəaliyyət eləsin. Bu şərtlə ki, İranın əlində olan o qəlizlənmiş uraniumun miqdarı çoxalmasın. 7 ton yarım uraniyum bu vardı, qəlizlənmiş uraniumu, bu gərək çoxalmaya. Çoxaldıqca İran gərək onu pudra çevirə, pudra eləyə. İran bunun üçün də bir mərkəz düzəltməlidir. İran dedilər ki, verin, biz eləyək, xaricilər. İran dedi, yox, biz özümüz eləyəcək. O mərkəz də bəlli ki, keçən həftə başlayırlar da onu işə salmağa. İndi İranın bu 6 ayın ərzində bir tonda əlavə uraniumuna çoxalıbdır. Bu gərək olmayıb. Deməli, danışıq zamanı bunlar işlərini görürmüşlər. Yəni, açıq aydın görürdülər. Amma pudra çevirməyə çevirə bilmirdilər, çünki o dəsqa, o pudra çevirən hələ o cür ki, lazım idi, hazır olmamışdı. İndi keçən həftə o da az qalıb hazır olan. Anlaşmalarının biri buydu ki, %20 təhvil olunmasın, istehsal olunmasın, o əldə olanlar da pudra çevrilsin ki, İran onu elədi. Kamil nəzarət olsun, İstənilən zaman deməli, bu nəzarət eləyənlər geçsinlər, onu da İran elədi. Bu tərəfdən Amerika qərb ölkələrdə İranın 7 milyard yarım, təxminən 7 milyarda yaxın pulunu, qızılını və ya qızıl alverinə icazə verdi. İxtilafların biri santrifüji idi ki, İran keçən 6 ayda 9 min yarım və ya 10 min maksimum santrifüji qəbul eləmişdi. Birdən-birə Xamenei gəldi dedi ki, bizə 190 min lazımdır. Yəni, bu, hələ anlaşacaqdılar ki, bu azalsın. Bu, birdən çoxaldı. Birdən dedi ki, biz gələcəkdə 190 min lazımdır. Və bunu qərb məmləkətləri qəbul edə bilməz. Əhməd bəy, eyni zamanda bu bir neçə kongresmenlər yeni bir bəyanat verdilər. Ki, əgər hətta əgər bu danışıqlar nəticə versə, razılaşsalar, təhrimlər qaldırılmayacaq. Ona görə qaldırılmayacaq ki, İran təhüd verməlidir ki, Xabərmiyanədə o təxribatı dayandırsın. Yəni, bu özü də yeni bir neçə özü də məşhur kongresmenlər bu bəyanatı verdi. Bilirsiniz, necədir? Kongresin o sözü deməyə haqqı var, gücü də vardır. Çünki təhrimlərin böyük əksəriyyətini kongres təyid edilibdir. Amerikanın qanunlarında da Kongresin təyin elədiyi və prezidentin imzaladığı təhrimlər prezidentin əli ilə ləğv ola bilməz. O artıq qanuna çevrilibdir. Onu ləğv eləmək üçün bu dəfə kongres gərək təyid eləyə, sonra prezident imzalaya yenə də. Bu dəfə də kongres təyid eləməsə, səs verməsə,
prezident onu ləğv edə bilməz. Doğrudur. Konqresdə daha çox bu söz vardı ki, qəbul olunmayan maddələr olsa biz təhrimləri ləğv eləməyəcəyik. Yəni, John Kerry nə qədər danışır, danışsın, belə deyirlər, sadə dillənirsək. Amma əgər biz görsək ki, orada müəyyən bizim tələb, yəni o tələbləri ki, əvvəldən var idi. İran tələb nədir? İran atom bombu düzəldə bilməsin. Atom bombu düzəltməyə gücü olmasın. Əgər o olursa, tamam. Yox, o maddələr nəzərə alınmayıbsa, Konqres bunu qəbul eləməyəcək. Bu vardır. Sözün xülasəsi biz əlbəttə mən biraz uzun gəldim. Əlbəttə onu bir qədər məncə müzakirə etmək olar. Bu ki, bunları elan ediblər ki, Xavərmiyanada sobatı siyasını vurublar bir-birinə, təxribatlar törədirlər. Məsələn, nümunəsi ona icazə verin qayıdaq Cavad bəy. Bəli. Bugünkü bu məsələ mühümdür. Qayıdarıq. Özəlliklə Sadıq bəyin bu haqda fikri çox önəmlidir. Bugünkü şəraitdə deməli keçən indi 10 günə yaxındır bunlar danışırlar. Təqribən. 10 gündən çoxdur əslində. Və bu çox uzun bir müddətdir. Bu dəfə istisna olaraq John Kerry özü də getdi danışığa. Almanın, İngiltərənin və Fransanın nazirləri də gəldi bir günlük şənbə günü, bazar günü, keçən bazar günü. Və bu arada Çininki ilə Rusiyaninki gəlmədi. Əgər onlar da gəlsəydi, o onu göstərirdi ki, bunlar çox yaxınlaşıblar, artıq da imza atılacaq. Onlar gəlmədilər, dedilər ki, sonra Çinin, Rusiyanın, bağışlayın, Fransanın, İngilistanın və Almanın vəzirləri ilə həmən günü qayıtdılar. Dedilər ki, ixtilaflar daha dərindir. Qoyun bunu Cavad Zərifdən John Kerry görək nə qədər yaxınlaşdıra bilir. Sonra indi bəlli olur ki, bunlar bu 6 ayda məsələni həll eləyə bilməyiblər. Gələcək 6 aya təhrimlə bu danışıqların davamı üçün İran müəyyən güzəştlərə getməlidir. Ki, bunlar 6 ay daha uzatsınlar. İran istəyir 6 ay uzatsın, Qərb dedi ki, yox, biz 6 ay uzatmaq istəmirik. Sən güzəştə get ki, biz bilək ki, bu 6 ayda bəlkə biz nəticəyə çatdıq. Elə biz danışıq üçün güzəştə müzakirə eləmək istəmirik. Biz deyirik ki, bir nəticə alınsın. İndi söhbət buradadır ki, ixtilaflar yerindədir. Bu dəfə bəlli oldu ki, Cavad Zərif nə qədər bu ləbixəndan beqolu göstərsə də, gülümsəsə də, hər halda nəhayət Xamenei'nin o 190 min santrifüj tələbi məsələnin hamısını vurdu bir-birinə. Bilirsiniz. Ona görə işi qarışdırdı. Deyir bu, çox bunlar yumuşatmışdılar. Bəlkə bir yerə çatacaqdılar. Orada o da birdən gəldi, bir dənə daş atdı. İşte, onların yani. Əslində, Əhməd bəy, yəni İranın nüvə fəaliyyətlərinə baxdıqda, o zamandan ki, bunlar gizli fəaliyyətlərə başlayıblar indiyə qədər və o, yadınızda olsa 2003-cü ildən sonraki proseslərdə ki, yavaş-yavaş İranın gizli nüvə obyektlərinin olduğu bəlli oldu və ajans BMT-nin o nəzarət deyək ki, təşkilatı dedi ki, bəs bu hardadır, necədir, bunların adın listəsini bizə verir, nə işlə məşğuldurlar və s. İş dərinləşdikcə ki, getdikcə bunlar bir-bir üzə çıxdı ki, harada nə var və gördülər ki, yox, iş həddindən çox böyük bir fəlakətə... Oğurluq böyük imiş. Oğurluq çox böyükdür və bu gedərsə, çünki həm ağır su ilə, yəni bir tərəfdən polutoniyum hazırlayır, bir tərəfdən də uraniumu zənginləşdirir və bu zənginləşdirmə prosesini də sürətlə aparmağa çalışır, yəni o santrifujların sayını artırmaqla, gizli şəkildə artırmaqla ki, o sürətlə o çıxsın, deyək ki, 5%-dan 20-25 və əgər 20%-a çatdıra bilsəydilər, ondan 20%-dan 90 neçə faizə çatdırmaq elə də çətin iş deyil. O mərhələdə də ki, o uraniyum gəlir, zənginləşir 90 neçə faizə, ondan atom bombu düzəltmək olur. Sonra bunlar o fürsətdən yararlandılar ki, bilirsiniz də, Avropa ilə, yəni danışıqlarda, Avropa ilə Amerika arasında bir ixtilaf yaratsınlar və Avropaya, İran daha çox iqtisadi belə münasibətlər üzərindəki gedən məsələlərdə manevr edirdi. O tərəfdən də deyirdi ki, bu işi sizlikdir, bu işi göndərin BMT-nin o atom enerji təşkilatına. Yəni,
şurayı əmniyyətə göndərməyin, ora bura göndərməyin, qətnamə qəbul eləməyin. Elə biz onlarla yola gələrik. Amma gəldi çıxdı o Tehranda olan bir sıra obyektlərin varlığı ki, gördülər, yox. Əgər İrana hər hansı bir ciddi baskı uygulanmasa, bu elə gizli-gizli öz işini görür. Yəni, biz bir tərəfdən, məsələn, Atom Enerji Agentliyi gedəcək, müəyyən şeyləri nəzarət eləyəcək, amma başqa yerdən bunlar öz işini görəcək. Bütün bu prosesi indi İran demək olar ki, sıxılıb qalıbdır, yəni bu təhrimlərin nəticəsində. Və xoşbəxtlikdən mən bunu deyə bilərəm ki, Amerikanın bu müzakirələrə birbaşa qoşulması və Şuray Əmniyyətin, Əmniyyət ya Təhlükəsizlik Şurasının o ağır qətnamələri İranı vadar eləyəcək ki, ya vadar eləməyə sürükləyir ki, artıq o Qərb və yaxud deyək ki, Avropa ilə Amerika arasında hər hansı bir fikir ayrılığına nail ola bilməsin. Bu, onun gələcəkdə geri oturmaq zorunda qaldığını göstərir. Amma təbii ki, burada dini rəhbərin rolu həddindən artıqdır və dini rəhbərin də apardığımız fəaliyyətinə baxanda bu adam baş terrorçudur. Yəni, terrordan başqa heç nə başına keçmir, heç nə anlamır. Yəni, diplomasini anlamır. Diplomasini zor gücü ilə tətbiq edir. Yəni, məsələn, deyəndə deyir ki, siz təhdid edirsiniz, biz də edirik. Siz filan edirsiniz, biz də sizin cavabınızı verəcəyik. Necə ki, məsələn, müxtəlif o terror şəbəkələrinin istifadə edərək terror fəaliyyətlərini keçirlər və bölgənin o, deyək ki, o Orta Doğu bölgəsində o bir sıra olayların yaradılması, bəzi ölkələrdə terror təxribatlarının törədilməsi, bunlar hamısı o işlərin nəticəsidir ki, hələ də davam edir. Hələ də o siyasət üzərində gedir. Aynen. Sağ olun, Sadıq bəy. Əhməd bəy, bir Hizbullahın fərmandehlərindən biri Sərdar Səid Qasimi bir açıqlama verib ki, ki, əgər bu müzakirələr baş tutsa, ki, biz bilirik ki, baş tutmayacaq, o deməkdir ki, yəni, vilayəti fəqih aradan getdi. Yəni, bu o deməkdir ki, biz hər bir şeylə sağollaşmalıyıq. Yəni, bu dinlə, islamla filanla. Ona görə hücum eləyir bu müzakirə eləyənlərə bir tərəfdən. Yəni, ruhanın hətta bəzi yəni, ağır söhbətlər də ünvanlarına yəni, işlədir. O işimiz yox. Amma bu açıq bir şəkildə bu deyir ki, bunlar da bilirsiniz də, xətləri vilayət fəqih deyir. İranda vilayət fəqih yoxsa, deməli, islamdan o heybə məsələsi də bir əsar əlamət qala bilməz. Ona görə də bu məsələ yəni necə ola bilər? Yəni Sərdar Qasiminin bu sözü Sərdar Qasiminin dediyi budur ki, danışıqlar cavab verirsə sistemin heybəsini yamanladılar. Bunu deyir də, yəni o heybə o heybənin içindəki heybənin içində heybə də deyəndə elə bir xurcuna bənzəyir də. Xurcunu atın zadın bu belin atırlar. Heybə biraz yüngül olduğu üçün insan daşıyır. Birinin də heybəsi nədir? Yəni, məsələn, insanlar qədim zaman bir yerə gedəndə heybəyə biraz çörək qoydular, biraz peynir, biraz su götürürdü, daşıyırdı. İçində onun müsəlman idisə möhürüd namazı, nə bilin, can namazı filan. Vəssalam, elə bu da, yəni, buradan ora getmək yəni üçün lazım olan şey. Sən onun heybəsini vuranda, yəni da var yoxunu yola çıxıb adam. Kökündən vurursan. Kökündən vurursan, cəddi də gedir, babası da gedir onun. Yəni, bu rejimin heybəsini bunlar təyin edirlər burada. Ki, bu danışıqlar İndi hal-hazırda vilayət fəqih də, o Sərdar Qasim də deyir əgər bu razılıq olsa, deməli bu Qasiminin, bilirsiniz, burada iki deməli fikir var. Bir fikir budur ki, ruhani belə fikirləşir. Bir fikir deyir ki, rejimi qurtarmaq üçün danışıqlara getməyə və güzəştə getməyə məcburuq. Çünki defakto olaraq biz bu rejimin canı Qərbin əlindədir. Bu bir fikirdir. Ki, əgər biz danışsaq, müəyyən güzəştə gedək, indi olmasın 20 ildən sonra düzəldərik də, deyir, nə tələsirik? Bəlkə gələcək bir yarı yol tapdıq. Amma indi ölürük. Millət acından ölür. Rejim çökür. İqtisad da bundan artıq nə çökər? İranda iqtisadiyə bir şey qalmayıbdır.
Çin bu dəfə, bu dəqiqə Çin İranı özünə eləyib sürük malların mərkəzi anbarının boşalması yer. Sürük bilirsiniz, bəzi malları yığarlar. Məsələn bu Amerikada da olur. Böyük şirkətlər var. Mallarını sata bilməyəndə saxlayır anbarda. Çalışır ki onu ayrı aydından satsın. Öz adına abrı gedir də, o keyfiyyət düşüb aşağı artıq. O da olmayanda o anbarı boşaltmaq üçün pul verir ki, gəlin bunu boşaldın, aparın, yandırın. Çin isə o sürük anbarları, sürük mallarının anbarlarını pulla, daha böyük pullarla satır İrana. Bu İranda daxili təhlilat deyə bir şey qalmayıb. Əgər varsa telefonumuz açıq olanda dost soruşlarımız desin. Yəni 34 il bir məmləkətdə bu rejim ancaq xarabalıq gətirib. Deyirlər mərkəbəz səhyonizm, İsrail. Hə? İsrail gəlibdir, bir dənə səhradan behiş düzəldib. Cənnət eləyibdir. İsrailin sərhəddindən mən getməmişəm. Gedənlər deyir ki, sərhəddi ki, keçirsən, həmən torpaqdır, ha? Həmən torpaq. Bu yarım metr fərq edir. Metrin o xətt çəkilib, bura İsrailin xəttidir. O xəttin bu tərəfi cənnətdir, o tərəfi xarabadır. Qaldığı kimi. Yəni, İsrail dövlətinə ki, bu qədər mərkbər deyirlər, bunlar İsraildən yerə bir şeylər öyrənələr. Ki, məmləkəti xaraba qoymayı abad elə. Əgər məmləkət sahibsənsə, məmləkəti abad eləməlisən. Bunlar 34 ildə bir dənə demirəm İran cənnət idi, amma hələ pis də deyildi, xaraba da deyildi. Oranı xarabaya çeviriblər. İsrail xarabanı cənnətə çevirib. Bax, fərq dövlət içində, fərq budur. Sonra, indi bunlar görürlər ki, ruhani görür ki, day bu xaraba az qalıb ot tuta yana. Bunu gəlin yandırmayaq. Ruhani təvəkkürü deyir ki, rejimi saxlamaq üçün güzəşdə gedib, dünya ilə alverə girmək lazım, ünzuvadan, təhlikdən çıxmaq lazımdır. Ayrı təfəkkürdə deyir ki, bir ayrı fikir var bu sistemin içində. O tondrolar, Qasimi doların biridir. Qasim istəyə biləmiz, bir də həmən adamdır. Deyir də, Əhməd Necat bittidir. Onu deyirsiniz də. Fikirəm elə odur, bəli. Saqqallı belə. Saqqallı belə. İn əzxodum onu deyir. Yemahi əmumlərə. Həmən Səid Qasimdir. Həmən Səid Qasimdir. Bəli, bəli. Özüdür, bəli. Fikirəm o aynaya baxıb, Əhməd Necada danışırdı. Özünə də gərəkdiydi onu. Hər halda bu da bir zarafat idi. İndi, Qasimi kimilərdəki, Qasimi öz sözünü demir ki, Qasimi o təfəkkürün sözünü deyir. Misbah-ı Yəzdidir, Sipahi Pasdaranın əksəriyyətidir, Tondroların əksəriyyəti. Bunlar Qasimi ilə danışırlar, Misbahın dili ilə danışırlar. Nə bilim, bəzən gəlirlər Cəzairinin dili ilə danışırlar, bəzən onun bunun dili ilə, bu və ya Kəsayinin dili ilə danışırlar. Bunlar deyirlər ki, danışıqlar olursa, məmləkətdə də etidal yaranacaq, məmləkətdə biraz açıqlıq gələcək, qərbin yolu açılacaq, ay din getdi. O zaman da vəxti ki, böhran yoxdur, böhran olmayanda sipaha o qədər heç ehtiyac da yoxdur. Sipah böhranda yaşayır. Sipah gücü var, pas silahı var, topu var, tankı var. Deyir ki, ay xoxan var orada. Sən vəxti də o xoxanı görmüsən, deyirsən, mənim tüfəngə də heç ehtiyacım yoxdur. Bunlar xoxan oyunu oynayırlar. Bunlar deyirlər ki, bu gedirsə, vilayət fəqih gedəcək, vilayət fəqih getsə rejim getdi, rejim də getsə biz hamımız getdik. Bu da bir təfəkkürdür. Bilirsiniz, onun görə bunların öz içində indi bir dərin ixtilaf var. Mən fikir eləyirəm ki, bunların ən ağıllısı ruhani tərəfidir. Yəni, mən onları düşmən sayaraq arzu edərəm ki, onların ən ağılsızı müvəffəq olsun. Amma burada bir də millət var axı. Bu millətə də fikirləşmək lazım. Hər halda bir ayrı doğrudan bir təfəkkür də vardı ki, doğrudan da əgər danışıqlar baş tutarsa, müqavilələr imzalanarsa, qərbin yolu açılacaq, İranın ekonomisi düzələcək və millət bu ekonomini düzəldəndən sonra başlayacaq ki, mən azadlıq istəyirəm filan. Doğrudan o fikir də vardı ki, bəlkə də doğrudan da ola bilər. Yəni, Qasimi bəlkə də pis də demir o sözü. Amma Qasimi bu fikirdədir ki, Qasimi vilayət fəqihi ələm eləyibdir, özünün fikrindədir. Çünki sipahın və bəsicin rəhbərləri uduzurlar bu danışıqlarda. Onların karkərdi itir. Bilirsiniz, vəxti ki,
Düz deyir, Cavad, siz düz deyirsiniz. Vəxti ki, təhrim var, qaçaqçılıq təhrimdə olar. Azad bazarda qaçaqçılıq olmaz ki. Vəxti ki, təhrim vardır, deyirlər, qaçaqçılıq eləyək. Qaçaqçılıq kimin əlindədir? İspan əlindədir. 60 dənə İskilevri bu şehirdə, Furudqah İmam Xumeyni alıb öz əlinə, qobun yanında. 3-4 dənə ayrı Furudqaha var. Mərzilərin bir qisməti bunun əlindədir. Qaçaq malları gətirir, satır, pulunu qazanır, istədiyini görür. Və büdcənin büdcənin çoxunda ələ alır. Bəli. Başqa tərəfdən, burada mən bir dənə əlavə edirəm. Bu, burada iki dənə diplomasi gelir də, belə deyək. Biri beynəlxalq hüquq prinsiplərinə söykənən diplomasi ki, Həsən Ruhani məcburdur onu aparsın, dünya ilə əlaqədə olmaq. Bir də var terror diplomasi ki, Xameneyi və onun tayfası aparır. Onlar əslində o terror diplomasisinin uğursuzluğa duçar olmasını istəmirlər. Çünki bütün çörəkləri, bütün işləri, bütün törətdikləri fəaliyyətləri, o təxribatlardan onlar qazanır. Hesab kitabı onun üstündə qoyurlar. Onun üstündə qoyurlar. Ona görə də o hər hansı bir formada, hər hansı bir danışıqda, heç bu nüvə məsələsi olmasın, məsələn, olsun insan haqları ilə bağlı, olsun iki dövlət arasında, deyək ki, iki tərəfli münasibətlərlə bağlı. Yenə də əgər bunların mənafiyi xətərə düşərsə, təhlükəyə düşərsə, o danışığa gedən ya diplomasini kullanan qruplara onlar öz təziqlərini eləyəcəklər. Çünki burada milyardlarla sərvətdən söhbət gedir. Əhməd bəy buyurdu, qaçaq malçılıq, yəni külli miqdarda milyardlarla hesablanan, bir də ki, gələn neftdən gələn gəlirlər, başqa şeylərdən gələn gəlirlərdən əldə etdikləri büdcələr və o büdcələri yenə də öz maraqlarına. Silah, sursat, ordu qurmaq, o birisini elə, bu birisini elə və ölkənin həm siyasi, həm ictimai, həm nizami, həm ideolojik bütün o alanlarına kontrol və nəzarət etmə şeyləri var. Bunları itirmək istəmirlər, təbii ki, ona görə də deyəcəklər ki, vilayət fəqinin heybəsi əldən gedir, özü gedir, biz gedirik. Yəni, çoxlu böyük mənafələr var. Heybəni qoruyun. Heybəni qoruyun. Əgər təhrim olsa, təhrim qurtarsa, deyək, məsələn, bir sürü projələr ki, sipahi pasdaran götürüb əlinə, onu sipahi pasdaran götürə bilməyəcək. Məmləkətdə ən ağır projələri, ən pullu projələri ki, xarici şirkətləri gəlib onu daha ucuz və daha keyfiyyətli, daha sürətli servislə qutara bilərlər. Məsələn, nə bilim, qaz çıxartma. Spy pasaran deyiblər ki, gəl parsa cənubdan sən qaz çıxart. Onun vaxt zadı qaz çıxartmaq deyil axı, bilirsiniz. Nə bilim, ev dikmə, qaz lüləsi çəkmə, nə bilim, bir sürü xədamat, bağışlayın, istehsalat işləri, məsələn, petroşimilərin çoxu spahın əlinə keçib indi, bilirsiniz. Bu nüvə obyektlərin hamısı onlar nəzarətindədir. Onlar, əgər təhrim olmasa məmləkət, onlar azad bazarda sipah olan heç birisini ala bilməz. Təhrim olanda deyir ki, da heç məmləkət gələ bilmir, verin bizə, biz həll eləyərik. Məmləkətin Sadıq bəyə bəyək deyə bu düzəni keçirdilər əllərini, bu cür keçirdilər əllərini. Məmləkətin böyük projələrinə böyük miqdarda pul ayrılır, verirlər sipaha. Payqahı Xatimül Ənbiya, məsələn biri. Və sipah da bu işin bir qismətini Xameneyinin o şirkəti ilə birlikdə gördüyünə görə, məsələn, Müştəba Xameneyi dünyanın ən pullu adamlarından biridir indi. Xameneyinin özü dünyada ikinci pullu adamdır. Onun bir dənə müəssisəsinin ki, içində neçə şirkət vardır, 90 milyard dolar var, darayısı var, pul var. Dünyada ən pullu, Amerikanın ən pullu adamı 75 milyard dolar pulu var. Xameneyinin 90 milyard bir müəssisədən pulu var. Görün, nə qədər fərqi vardır burada. Sipah da alır, dördün özünə götürür, birini də Xameneyə verir. Xameneyinin şirkətinə. Xameneyinin özünə vermir ki, şirkətinə. O şirkətin məhsulları vardı, Müştəbə Xameneydi, o rəisi dəftəri Xameneydi, nə bilim, onun hifazətinin rəhbəridir, nə bilim. Də bunlar əl-ələ verirlər, gelib rəhbərə deyirlər ki, sipaha əldən verməz, sipah düz iş görür, elə bu işləri sipah görsə yaxşıdır, belə-belə-belə. Xameneyi də necə Əhməd Nəcət deyirdi, bizim məhəllədə bir qəssab var, bütün məmləkətin iqtisadi məsələsini o mənə deyir, deyirlər ət bahalanıb, qəssab deyir, yox elə deyil.
O bir dənə qəssablə deyirdi də hər sözün. Xamenin də dövründə 5-6 nəfər var. O 5-6 nəfər Xamenin dövrəsində bir duvar çəkiblər, qapısını kilitləyiblər, alıblar öz əllərinə. Kim Xamenə ilə görüşür, onlar təyin edilir. Hansı söz danışmalıdır, onlar təyin edilir. Hansı fikirlər deyilməlidir, onlar təyin edilir. Nə zaman görüşməlidir, onlar hamısını təyin edirlər. Özləri gələnlərə hətta deyirlər, bu sözü danışa bilməzsiniz. Xameneyi bir dənə duvarın içində qalıbdır ki, mən demirəm, yaxşı adamdır, yoxsa elə hər şeyi düzələrdi. Belə özündə axmaqdır, axmaq olmasa elə deyərdi, bu duvarı sındır, görüm nə var bu məmləkətdə. Zaten özü istəyir. Özünün qurduğu sistem. Mafiya qurubdur. Bəli, o 5-6 nəfər, 20 nəfərdən çox deyil cəmi Xameneyə dəstrəsi olan adamlar. Onlar məmləkətin taleyini de facto onlar təyin edir. Onlar da mafiya üzvləridir. Budur məsələ. Əhməd bəy, bu Xamenei'nin, bu həmən Səid Qasimin başqa bir fikri də var ki, Xamenei deyib ki, bu müzakirəyə mən xoşbin deyirəm, amma edin, görək, bəlkə bir şeylər olacaq. O, bunu da vurğulayır ki, deyir, əgər yəni, bu deyən olmasa, deməli, Xamenei bitməlidir, Xamenei getməlidir, Xamenei yoxdur. Nəticə itibarilə də bu müzakirələr imkansız baş tuta. Çünki bu əralda Hizbullahın sərdarı fərmanda idi, Xamenin yanında olan şəxslərdən. Bu, əslində, bu, o üsulgara tərəfin fikirlərini açıqlayır, fikirlərini deyir. Ki, necə yəni? Yəni, əslində, yəni bu deyir ki, Xameneyi sözünü deyib. Bu, ona görə də mənə, yəni, düşüncə etibarilə də biz yadızda olsa, bir sıra bunların fikirlərinə istinadən 6 ay bundan öncə bu müzakirələr başlayanda biz, əgər var bizim arşivlərdəki, biz vurulayırdıq, deyirdik ki, bu müzakirələr imkansız. Yəni, baş tutması imkansız. O, çox çətin bir məsələdir. Bu günləri 6 ay keçdi, özünü göstərdi. Ona görə ki, bu adamlar, bu deyilənlər elə belə fikirlərdir. O, bunlar söz sahiblərdir, bunlar elə, həman o dediciz, o qapı arxasında saxlayıblar, həman adamlardır, Xameneyini. Və hər şey də onun əlindədir, açıq şəkildə. Yəni, deyir ki, əgər Xameney dedi, təkrar eləyirəm, mən xoşbin deyirəm bu müzakirələrə, amma gedin müzakirə eləyin. O deməkdir ki, yəni inanmıram da, mən bu baş tuta, qərblə bizim söhbətimiz başdır, amma gedin eləyin. Və o deyir ki, əgər belə, bunun əksi olsa deməli Xameneyi yoxdur. O, onu demək istəyir ki, mən belə başlayıram, düşürəm Sadıq bəy. Bu deyir ki, Xameneyi deyib ki, mən xoşbin deyirəm, bu iş tut olmaz. Amma gedin danışın. Bu o deməkdir ki, Xameneyi deyir ki, bu iş tutmayacaq. Yəni, pəs biz gəlin belə eləyək ki, bu iş tutmasın. Yəni, bundan bu cür nəticə də almaq istəyir. Çünki bu tondroların ümumiyyətlə İran rejiminin işi təfsir üstündə qurulubdur. Rəvayət, təfsir. Rəvayətdir, təfsirdir, hədisdir. Quran qoyulub kənara. Rəvayətlə, hədislə, təfsirlə gedirlər. Bu da deyir ki, yaxşı, biz Quranı təfsir eləyiriksə, hədisi Qurandan qabaq tuturuqsa, Xameneyinin də bu sözünü təfsir eləyə. Deyək ki, bu deyir, mən xoşbin deyiləmsə, yəni bu olmayacaq da. Bunu da nə vaxt öldürürüz? Təfsir eləyir. O da uzur təfsir eləyə bilər. Başa düşsünüz. Amma məsələ burdadır ki, Zavad bəy, söhbət burdadır ki, bu danışıqlar tutmasa İran, bu rejim, bilirsiniz, bu rejim gedəcək. Geci tezi var. Bu rejim daimül ömür deyil. Bir var məmləkət, xaraba qala bu rejim gedə. Bir var məmləkət, yarı canı ola bu rejimdə gedə. 5 il sonra olsun, getsin. Gedəcək, qalmayacaq. Bilsən. Amma məmləkət dağılır. Siz təsəvvür eləyin ki, məmləkət deyəndə tək pul deyil. Mən Sadıq bəylə danışırdıq o gün. Bizim zamanımızda, mən çox da qoca deyiləm, 50 yaşımı təzə keçmişəm. Mənim cavanlığımda yadımdadır. İnsanlarda bir mənlik var idi, bir kişilik var idi, bir söz var idi. Adam bir-birinə qol ver, əl verdi, görüşdü, o onun namus sözü idi. Bir kültür var idi, fərhəng var idi. Oğru, Sadıq bəy, bizim yaylaqlarda qoyunu o gəlib sürü ilə oğru verirdilər, amma kişi kimi 2 dənə, 3 dənə qoyun verəndə hamısını qaytarırdı. Bilirdilər də kimlər oğurluq eləyir. Gedirdilər, tapırdılar sürünün xətti ilə, qığı ilə, oraya ilə, burayı tapırdılar. Deyirdilər, yaxşı, 5-in verdik, qalanın qaytar. O da qaytarırdı.
Amma indi o sözlər gedib. Məmləkət bu cür xaraba qalıbdır. İndi adam ona sözü yox, çək yazır, imzalayır, verir, o deyir ki, çəki qəbul eləmir. Sözü boş ver, imzasını qəbul eləmir. Sənət, adamlar var ki, bir torpağı 30 nəfərə satırlar. Saxta sənətlə, sənətlə. Bu nədəndir? Məmləkətdə insanların mənəviyyatını pozub bu rejim. Mənəviyyat deyə bir şey qalmayıbdır. Məmləkət bu cür dağlar. Böyük Piotr, Rusiyanın böyük Petri Kəbir deyirlər, böyük Piotr deyirlər də. Petr Bozorc. Bu tövsiyə eləyibdir evlatlarına. Nə işlər görün, əgər böyük Rusiya imperatorluğu qurmaq istəyirsə, İrana bir plan çəkibdir, Türkiyə bir plan çəkibdir. Bilirsiniz, Lehistan haqqında, Polonya haqqında deyibdi ki, evlatlarım, Rus pullularına deyin ki, mümkün qədər Lehistanda rüşvətxorluğu, pul xərcləyin rüşvətxorluğu çoxaldır. Yəni, o məmləkətin mənəviyyatını pozun, ondan sonra onu həll eləyəcəksiniz. Başa düşdünüz? Məmləkətdə bu rejim də Petr Kəbirin vəsiyyətinə ehtiyacı yoxdur. Bu rejim özü öz əli ilə bütün məmləkətin mənəviyyatını pozub. Bəli, adi bir gənc vətəndaş baxır, görür ki, milyardlar dolar dövlət səviyyəsində uğurlayırlar. Bu da istər-istəməz, yəni bu normal olacaq. Bəli, yəni artıq o bir normaya çevrilibdir. Bir də ki, ailələr pozulubdur. Ailələr pozulubdur. Siz qədim şah zamanı, mən ki, yəni inana bilmirdim ki, Azərbaycandan bir dənə pozğun çıxa. Bizim də türkük, bizim ən güclü kültürümüzün tərəfi namusdur. Hələ də odur, hələ də odur. İranın yarısı gedir ərəb ölkələrində, qadınlar gedir özünü satmağa. Rejim də bilir, şikayət edirlər bir-birinə. O, Abbasi idi, nə idi, danışır, deyir, Şiyanın qızları ərəblərdən. Bilirsiniz, bu niyə eləyir ki, mən inanıram ki, heç bir qadın ehtiyacı olmasa özünü o rəzilliyə salmaz. Mən ona inanıram. Amma bizim buradan oturub rahat deməyimiz ki, amandı bu işi eləməyim, bu çox rahat sözdür. Adamın qarnı azdır, uşağı var. Neynəsin? İş yoxdur. Cümhur İslami gəlib işdi, qadınları canlı butara, ən çox ziyan görən qadınlardır. Mənəviyyat pozulubdur, ailə pozulubdur, cavanlar evlənmir. Cavan var, pulu yoxdur evlənməyə, məcburdur bir noy özünü razı sala, gedir görürsən birinə təcavüz eləyir. Bu mənəviyyat pozma deməkdir. Bu rejimin işidir. Bilirsiniz, məmləkət ki, mən deyirəm, xaraba qalmadan bu rejim getsə yaxşıdır, getsin, amma məmləkət xaraba qalmaz. Məmləkət deyəndə biz mənim üçün Azərbaycan hamısından önəmlidir. Amma hər halda biz indi bu İranın içindəyik. İranın başına nə gəlsə, biz də onun içindəyik. Ona görə də millət, ailələr vardır ki, deyir, 6 ay deyir, yadında deyir, 6 ay bizə zəng eləmişdi, deyir ki, mən 6 ay deyir, ətin iyini bilmirəm də. Uşağımın əlindən tutmuşam, bir zəng eləyib deyirdi. Qəssabın yanından keçmirəm ki, birdən uşaq deyər, ətdən mənə də al. Yəni, bu da mən istəyirdim biraz buna, biraz toxunaq. Buyurun. Səyid Qasimi dediniz də. O Səyid Qasiminin o sözü ki, dini rəhbərin o cümləsini təfsir eləyir ki, bu deyir, mən xoşbin deyirəm, amma gedin eləyin. Bu, o özlərinə bir qaçaq yolu hazırlayırlar ki, o təziqlərini yürütsünlər. Burada bir neçə dənə məsələ var. Bu sözü bunlar tutmaqla fikirləşirlər ki, əgər yəni, beynəlxalq normada qəbul olunmuş diplomasi uğur qazansa, o rabitələr artıq İranın deyək ki, xarici siyasəti danışıqla, diyaloqla bir nəticə əldə eləsə, bir müqavilə imzalansa, iki tərəfli və yaxud çox tərəfli münasibətlər normal şəkilə düşsə, bunların apardıqları o terror diplomasisi daha bundan sonra yerimiyəcək və bu diplomasi ona təzyiqini daha çox artacaq. Çünki bunlar deyirlər ki, bu diplomasinin qarantı bizik. Əgər bu gəlib bizi üstələsə, biz artıq, məsələn, İraqda, Əfqanistanda, Suriyada, Fələstində, nə bilim, o bölgədə, Azərbaycanda,
terror qrupu yarada bilməyəcək, onları fəallaşdıra bilməyəcək, onları idarə edə bilməyəcək. İstədiyimiz, məsələn, Avropaya, Amerika təzyiq istəyir. Məsələn, təsəvvür edin ki, 2008-ci ildə bu Süleymani var da, bu Qasım Süleymani. Elə o da ittifaqın Qasım. Qasım idi, o da Qasım. Hə. O Zəngili... Qasımda problem var, deyəsən. Bəli. Qasım adı olanlar rahat olmasın. Hə. Zəngilirdi Amerikanın generalına, İraqdakı o fərmandı, o vaxt 2008-ci ildə ki, İraqdan, Livandan, Əfqanistandan, Suriyadan, Fələstindən sorumlu mənəm. İranın xarici siyasətini... O ölkələrdə mən təyin edəcəm. O ölkələrdə mən təyin edirəm. Bu çox ciddi sözdür. Yəni, bu rəsmi məsələdir. İndi təsəvvürünüzə gətirin ki, artıq o terror diplomasisi burada uğursuzluğa uğrayır. Bu uğursuzluq özü onların başına bəla ola biləcək deyənə, ona görə də o təfsirləri müxtəlif formada eləyirlər. Siz görürsünüz, yəni artıq hədisdən qutarıblar bunlar. Ancaq rəvayətdir. Rəvayət var, filan kəs belə dedir, rəvayət var, Peyğəmbər o dünyada kimləri alacaq, kimləri satacaq, nədə edəcək. Onu bir gün danışarıq, eşitmişəm, yəni, bir rəvayət çıxıbdır ki, Peyğəmbər İsa'nın dədə anası ilə, Musa'nın badisi ilə, Feronun arvadı ilə evlənir bu dünyada. O, bunlar deyirmişlər, onu danışarıq. Zavad bəy, Sadıq bəy, bir də bilirsiniz, bu ki deyir, Zad deyibdir ki, Xaməni deyibdir ki, biz, mən inanmıram, Xoşbində eləməmi gedin danışın. Burada həm də taktik kimi istifadə edirlər. İstəyir deyə ki, axı, bilirsiniz, söhbət burada ki, 34 ildir bunlar deyir, mərcbər Amerika. Sən 34 il mərcbər Amerika deyib, ölüm olsun Amerika, ölüm olsun Amerika, 34 il deyilsin, deyilsin, birdən deyilsin, gəlin oturaq, danışaq, dost olaq. Yəni, bu millət deyəsə, 34 ildir bizi sarmışdınız. Nə şuar verdirirdiniz bizə? Elə indi verdiririz. Və sən bir yandan deyilsin, ölüm olsun, bir yandan deyilsin ki, gəlin oturaq, danışaq, barışaq, dost olaq. Bunun hansına bizə nanaq? Məsələnin biri budur ki, istəyir deyək ki, bu danışığı heç Xaməni özü də o qədər xoşbin deyil. Amma yəni, Xaməni o qədər demokratdır ki, güya deyir ki, sün prezident deyir, danışaq, qoy görək danışsınlar nə olacaq. Bu bir taktikdir. İkinci taktik odur ki, bunlar istəyirlər qəribə bir növ deyərlər ki, heç biz danışığa o qədər də meylimiz yoxdur. Əgər siz danışmaq istəyirsinizsə, biraz daha çox bizə güzəşdə gedin. Bu güzəşd məsələsi də vardı. O terror məsələsi də vardı. Terror diplomasisinin də sona gəlməsi problemdir. Yəni, bir çox yerdən baxanda görürük ki, yəni onu hər cürə, indi biz rəvayəti hədisi buraxaq, üçüncü rəvayəti təfsir eləyirik də, Qasimin dediyini. Onu təfsirə gələndə hər cür təfsir eləmək olar. Və amma həqiqət budur ki, bunlar Amerikanın danışığı qəbul ediblər. Heç kəs fikir eləməsin ki, gizlicə Amerikanın danışıqlardan Xameneyinin xəbəri yox idi. Yəni, bu mümkün deyil. Əhmədi Necad zamanı bunlar danışıqları başlayıblar, Xameneyinin də riz-bəriz hamısından xəbəri olubdur. Yəni, bu gizli bir məsələ deyil. Yəni. Buyurun, Cavad Bey. Bəli. İcazə verirsiniz, qısa bir ara alaq. Aradan sonra biz ikinci mövzuya keçək. Buyurun, əziz vətənlər, qısa aradan sonra yenə də birlikdə davam edəcəyik.